Şəhid hər gün şəhid olur. Şəhidin günü olmur atam. Şəhid bir güldür itir, o heç bir zaman soymur atam. Nədir vətən? Bir damcı şəhid qanıdır deyirəm. Bəli, bu günlərin 44 günlük vətən müharibəsinin başlamasına nə az, nə çox, tam-tamına 4 il ötür. Hər şey 27 sentyabr 2020-ci il səhər saatlarında başladı. O igid oğullarımız, o mərd oğullarımız 30 illik həsrətə 44 günə son qoydular və ondan əvvəlki dövrlərdə şəhid olan bütün şəhidlərimizin qisasını aldılar. Bu günləri işğaldan azad olunmuş bütün rayonlarımızda, Kəlbəcərdə, Şuşada, Xocalıda, Xocavənddə Azərbaycanın rəngli bayrağı dalğalanır. Torbaqlarımızın azadlığı, ərazi bütövlüyümüz, suverenliyimiz uğrunda canından keçən hər bir şəhidimizin ruhu qarşısında baş əyirik. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa, döyüşçülərimizə uzun ömür, can sağlığı versin. Can ey şəhid, sənə qurban ey şəhid. Məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən öz qanınla suvarmısan. Üçün xeyli çiçək yetişdirib həmin qan ey şəhid. Düşmənin atdığı hər mərmi əgər zəhərdirsə, onu şərbət eləyəndir, belə dərmandı şəhid.